Çox münasib qiymətlə Masazırın girişinə çox yaxın bir ərazidə yerləşən belə bir həyət ev çəkib sizlərə təqdim eləyirəm. 4 otaqdan ibarətdir. Çox münasib qiymətə satılır. Bu ərazilərdə bu qiyməti evlər tapmaq çox çətin məsələdir. Evin dörd tərəfinə keçid eləmək mümkündür. Sağ tərəf, sol tərəf, arxa tərəf o cümlədən. Həyətyanı sahə bu qaydadadır. Belə bir həyətyanı sahəsi mövcuddur. Evin birinci və ikinci mərtəbəsi monolit betondur. Mərtəbənin yekununda beton kəmər atılıb. Tamamilə hündür villalardan ibarətdir ətraf. Burada gördüyünüz kimi ki, belə təbii ki, ara məsafəsi var. O, orada gördüyünüz artıq satılıb. Ətrafda baxın belə sağda gördüyünüz villalardan ibarətdir. O qaydada tikilmiş evlərdən ibarətdir. Tərəfinə və arxa tərəfinə də keçid eləmək mümkündür. Kombo aparatı burada quraşdırılacaq. Çox təmiz, çox səliqəli proyekt verilib evə. Həyətyanı sahəni bir daha göstərim. Belə bir çöl görünüşə sahibdir. Şəhərdən gələndə Masazır dairəsinə, Masazıra daxil olduqda Heydər Əliyev plakatı var. Plakatdan sol tərəfdə yerləşir. Qapının ağzına kimi asfalt yoldur. Həmçinin 10 nömrəli məktəbə Abşeron Gənclər şəhərciyinə də çox yaxın bir məsafədə yerləşir. Ayaqla 3-5 dəqiqəlik məsafədir. Qranit gördüyünüz yerlər istipoldur, hörmətli izləyicilər. Burada giriş mebel də yığmaq olar. Burada yerləşir evin mətbəx sahəsi. Ev təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Hardasa 4-ün 5 ölçülərində mətbəx sahəsi var, 20 kvadrat. Belə bir mətbəx sahəsi. Görün necə gözəl evdir. Həqiqətən də söhbət keyfiyyətindən gedir və bütün tikinti normativlərinə riayət olunaraq tikilib. İstər ara məsafəsi olsun, istər keyfiyyətləri olsun, hər biri öz qaydasındadır. Bura zal hissədir. Artıq zalda radiator vasitəsilə isidilmə həyata keçiriləcək. Kollektor sistemi görürsünüz, pilləkənin alt hissəsində yığılıb. Buranı qapadıb şkaf da eləyə bilərsiniz. Burada ilk mərtəbənin sanuzel yerləşir. Dörd tərəfdən cüt daşla tikilib və mərtəbənin yekununda da beton kəmər atılıb. Qalxaq ikinci mərtəbə ilə tanış eləyim sizi. Evin qiyməti 120 min manatdan təklif olunur, hörmətli izləyicilər. Qeyd edim ki, bu proyektin 115 min olanı da var elə. Sırf burada bizdədir. Keçid alıb elanlara baxa bilərsiniz. İkinci mərtəbənin foyesi bu qaydadadır. Qalxdıqda sağda yerləşir. Sanuzel. Baxın, hörmətli izləyicilər. Belə bir sanuzel var buradan. Dama çıxış qoyulub. Bu dərinlikdə də hər hansı bir şkaf yığmaq mümkündür. Burada yerləşir belə bir yataq otağı. Buradan eyvan sahəsinə çıxış var. Burada növbəti belə bir yataq otağı. İkinci mərtəbədə isidilmə artıq radiator vasitəsilə təchiz olunur. Buradan isə ümumilikdə dördüncü otaq. Hörmətli izləyicilər, baxın. Ərazini göstərim sizə. Baxın, bu maşından hərəkət elədiyi yer Bakı-Sumqayıt yoludur. Bakı-Sumqayıt yolunda belə bu qaydada götürsəz 200 metr məsafədir. Qiymət 120 min manatdan paket qutusalı dövlət ipotekasından yararlı evdir. Evin və torpağın qutusası var, dövlət ipotekasından yararlıdır. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.